Siz çox doğru vurğulayırsınız. Hansı ki Ermənistan tərəfinin bu günlərim artıq bu təxribata müəyyən dərəcədə yaxınlaşdığını biz müşahidə edirdik. Burada ilk növbədə o missiyanın, sonra generalın səfəri Fransalı və onun ardınca müəyyən o pasport kontrol məntəqələrinin qurulması artıq həmin ərazidə nələrsə baş verdiyi görsənirdi və burada ilk növbədə məhz Azərbaycana qarşı təxribat və biz artıq o video materiallardan da görürük ki, hansı ki o Azərbaycan tərəfinə atəş açan hərbiçi atəş mövqeyinə, atəş açdıqdan sonra geri gəlir və o birisilər də tam sərbəst şəkildə dayanır. Bu tapşırıq yerinə yetirilmiş formadadır. Yəni hər hansısa bir fərdi hərbiçinin qanunu pozması və yaxud da ki öz iradəsindən irəli gələrək bunu həyata keçirdiyini deyənmərik. Çünki hər hansısa bir şəkildə biz kənardan ona o ətrafda olanların hər hansısa bir xəbərdarlığını və yaxud müdaxiləsini biz görmədik. Bu da o deməkdir ki konkret tapşırıq əsasında bu təxribat həyata keçirilir. İkinci bir tərəfdən Ermənistanın müəyyən dərəcədə o separatçı gücləri, ağılları bəlkə də o atəşkəs dövründəki zamana gedib ki, hansı ki bilirsiniz stasionar vəziyyətdə mövqələr var idi, qarşı-qarşıya durmuş Azərbaycan və Erməni ordusunun o vaxtı, hələ 2-ci Qarabağ müharibəsinə qədər. Orada da belə atəşkəs tez-tez pozdurdu, təxribat törədirdilər və müəyyən lokal tipli cavab atəşi ilə müəyyən onlar susturulurdusa, və o prizmadan da bunlar artıq elə bilir ki, Ermənistan sərhədində bu yerləşib, Azərbaycan tərəfindən istənilən təxribatı həyata keçirə bilər. Və Dövlət Sərhəd Xidmətinin, məhz o qisas əməliyyatını həyata keçirməsi çox düzgün və yerində atılmış adım idi. Bu birbaşa onlara böyük bir dərs oldu, hansı ki o postun tamamilə məhv edilməsi və yerdə qalan o terrorçuların zərərsizləşdirilməsi yönündə qətiyyətli adım atıldı. Bu digərləri üçün də böyük nümunədir və onlar bilməlidir ki, harda olmasından asılı olmayaraq Azərbaycana qarşı istənilən təxribatın nəticəsi bu olacaq. Mən hesab edirəm ki, məhz bundan da özləri üçün böyük bir dərs götürəcəklər.